Həqiqətən çox həyəcanlı aktyorluq həvəsdir. Yıxıldım. Komandaşı, cırsını düzəltdim. Çox sağ olun, minnətdarım. Mən Nəhmətzadə Sabir, 17 yaşım var. Oxumuram, bitirmişəm məktəbi. Hal-hazırda Azərbaycan Film Akademiyasının tələbə aktyoruyam. Mən bura Instagramdan tapdım, yazdım, əlaqə saxladım. Azərbaycan Film Akademiyasını seçməli məqsədim oldu ki, yəni ortamını sevdim, yəni mehribandılar. Komanda işi, cırsını düzəltdim. Bir işi görəndə həqiqətən də həvəslə görməyi öyrətdilər. 3 ay boyunca yəni etüd həyəcanı çox idi, yəni elə bilirdim ki, keçə bilməyəcəm. Gəlmək istəyənlər tövsiyə edirəm ki, həqiqətən də gəlsinlər, çox gözəl yerdir. Yəni ortamı gözəl, mehriban bir ailə kimidirlər. Yaşasın Azərbaycan Film Akademiyası, daim bir yerdə olaq.